Ferz edək ki, düzbucaqlı bir tamı əks etdirir. Bu bənövşəyi rəngli düzbucaqlı bir tamdır. Verilmiş digər düzbucaqlılardan hansı 2-də 1 kəsrini əks etdirir? Beləliklə, 2-də 1 kəsrini tapmalıyıq. Həmişə olduğu kimi videonu dayandırın və özünüz tapmağa çalışın. İndi isə gəlin birlikdə baxaq. Əvvəlcə gəlin başqa bir düzbucaqlı çəkək. Düzbucaqlımız bu şəkildə olacaq. Digər düzbucaqlılar ilə eyni çəkməyə çalışıram. Bunu 2 bərabər hissəyə bölək. 2-də 1 kəsrini tapmaq üçün isə verilmiş bu iki hissədən birini rəngləyək. Əslində bu hissələr bərabər görünmür. Yenidən çəkək. Ümid edirəm sizin üçün aydın oldu. Bu iki hissə bərabərdir. Bu halda bu hissə 2-də 1 olacaq. Bunlardan heç biri 2-də 1 hissəyə bölünməyib. Bu 4-də 1 hissəyə bölünüb. Buradakı 1, 2, 3, 4, 5, 5-də 1 hissəyə bölünüb. Buradakı 1, 2, 3, 4, 5, 6, 6-da 1 hissəyə, bu isə 3-də 1 hissəyə bölünüb. Bu verilmiş 2-də 1 isə digər düzbucaqlılarda fərqli şəkildə göstərilə bilər. Yəni təkcə 2 yox, 4, 5, 6 və 3 hissəyə də bölünmüş ola bilər. Gəlin baxaq. Ən asan üsul bunu 4 bərabər hissəyə bölməkdir. Bunu 4 bərabər hissəyə bölmək üçün verilmiş bu hissələri 2 bərabər hissəyə bölürük. Bu birinci bərabər hissə, gəlin mavi rənglə işarə edək. İkinci, üçüncü və dördüncü bərabər hissə. Bu elə 2-də 1 deməkdir. Burada rənglənmiş hissələrin sayı dəyişmədi. Sadəcə yeni hissələrə böldük. Deməli, 2-də 1 verilmiş 4 hissədən ikisi deməkdir. Burada neçə hissə var? Ümumi 4 hissə var və ikisi rənglənib. Deməli, 4-də 2 və 2-də 1 bərabərdir və bu iki düzbucaqlı da ekvivalentdir. Başqa sözlə desək, bu hissəni götürüb burada yazsaq, bu rənglənmiş hissə olacaq. Bu isə yox. Bu halda hər iki düzbucaqlı eyni olacaq və 2-də 1 hissəsi rənglənmiş olacaq. Deməli, bu 2-də 1-dir. İndi isə ikinci düzbucaqlıya baxaq. Bunu yazmağın iki üsulu var. Gəlin 5-də 1-ləri çəkək. Bu 5-də 3-dür. Burada qeyd edək. Bu 6-da 3-dür. Və bu da 3-də 1-dir. Gəlin 5-də 3-ü çəkək. Düzbucaqlını mavi rənglə tamamlayaq. İndi isə bunu 5 hissəyə bölək. 1, 2, 3, 4, 5. Bunlar 5 bərabər hissədir. 5-də 3 olduğu zaman biz nə alırıq? 1, 2, 3. Belə ki, bu, əslində verilmiş bu düzbucaqlı ilə eynidir. Sadəcə olaraq 3 hissəni rənglədim və hamısını sol tərəfə qoydum. 1, 2, 3. Aydındır ki, 5-də 3 2-də 1-dən böyükdür. Əgər 5-də 3-ü burada qeyd etsək, təxminən bu qədər hissə rənglənərdi. Deməli, aldıq ki, 5-də 3 və 2-də 1 kəsrləri bərabər deyil. Bəs 6-da 3 kəsri necə? Bu barədə bir az düşünək. Gəlin yenə başqa bir düzbucaqlı çəkək. Əgər bu düzbucaqlını 2 bərabər hissəyə bölüb birini rəngləsək, 2-də 1 alarıq. Bu 2-də 1-dir. Bunu 6-da 1 hissəyə bölə bilərik. Əgər bu 2 bərabər hissənin hər birini 3 bərabər hissəyə bölsək, ümumilikdə 6 hissə alarıq. Gəlin mavi rənglə rəngləyək. 1, 2, 3, 4, 5 və 6 hissə. Rənglənmiş hissələrin sayı dəyişmədi. Düzbucaqlı indi 2-də 1 yox, 6-da 1 hissələrdən ibarətdir. 1, 2, 3. 6-da 3 elə 2-də 1 deməkdir. Burada da 1, 2, 3, yəni 6-da 3 hissə rənglənib. Bu iki rənglənmiş hissəni buraya qoysaq, bu şəkildə, yaxud da bu şəkildə olacaq. Deməli, bu 2-də 1 deməkdir. İndi isə 3-də 1-ə baxaq. Belə ki, videonu dayandırıb, bir az özünüz də düşünə bilərsiniz. İndi isə gəlin birlikdə baxaq. Gəlin bu düzbucaqlını 3 hissəyə bölək. Bu bizə 3-də 1 verəcək. Bu 3-də 1-dir. Və gördüyünüz kimi 3-də 1 6-da 3-dən kiçikdir. 6-da 3 isə elə 2-də 1 deməkdir. 2-də 1 hissə təxminən bu qədər olacaq. Lakin 3-də 1 2-də 1-ə bərabər deyil. Ümid edirəm bu sizin üçün aydın oldu.